Güneyli fəalların verdiyi məlumata görə tanınmış milli fəal Murtaza Muradpur 65 gündən sonra Təbriz həbsxanasında aclıq aksiyasını dayandırıb. Murtaza Muradpurun aclıq aksiyası Güney Azərbaycanda 2016-cı ilin ən mühüm siyasi hadisələrindən biri kimi qiymətləndirilir. Güney Azərbaycanda ilin mühüm hadisələrini müzakirə etmək üçün ABŞ-da yaşayan milli fəal Babək Çələbyanlını bugün studiyamıza dəvət etmişik. Babək bəy, elə bir gün öncə hamımız bu xəbər aldıq. Murtaza Muradpur aclıq aksiyasını dayandırıb. Hazırda durumu necədir və bundan sonra nə olacaq? Bilirsiniz ki, Murtaza bəy 65 gün aclıq aksiyası keçirdi. Təbii ki, 65 gün bir adam ac qalırsa, onun sağlıq durumu ciddi şəkildə zərər görübdür. Dalağı, qaraciyəri, meydəsi zadı çox ağır durumdadır. Eşitdiyimə görə bu günləri o xəstəxanadadır. Umud edirəm ki, tezliklə o öz sağlığına qavuşsun, amma çox da rahat olmayacaq. Murtaza Muradpur 65 gün aclıq aksiyası keçirdi və bu bizim üçün də, yəni Azərbaycan Milli Hərəkəti üçün də çox böyük bir uğurudur. Murtaza Muradpur artıq indi Azərbaycan gəncliyinin dirəniş simgəsinə çevrildi və bu hərəkəti ilə Azərbaycan Milli Hərəkətini dünya səviyyəsində bir çox yaxşı, yəni daha öncəkilərdən çox yaxşı tanıda bildi və Azərbaycanın haqq səsini bu öz dirənci ilə dünya ictimaiyyətinə və İranın genəlində də çatdıra bildi. Bundan sonra Murtaza Muradpurun azadlığa buraxılması məsələsi hansı məqamda olacaq? Yəni o artıq əsnə qalanda azadlığa buraxılmalı idi. Bundan sonra nə olacaq? Əlbəttə ki, Murtaza Muradpur haqlı olaraq İranın öz qanununa dayanaraq onlardan istəmişdi ki, yəni onun azadlığa buraxsınlar. Amma İranın o məhkəmə orqanları və daha doğru desək, İranın İttilaat qüvvələri tərəfindən bu qərar, bu istək qəbul olunmadı. Ona görə də dirəndi, aksiya keçirdi 65 gün. Təəssüflə bu günə qədər İran hökuməti buna boyun əyməyibdir ki, bu qanunu istəyə boyun əyməyib. Amma umud edirəm ki, bu tezlikdə Murtaza bəy azad olsun. Bəlkə beləliklə eləyə bilər onun sağlığına, yəni xaricdə yəni zindanın xaricində yaxşı xəstəxanalarda yatırmaqla öz sağlığına tezliklə qovuşsun. Babək bəy, bu ilin ən mühüm hadisələrindən biri kimi Türk bölgələri fraksiyasının yaradılmasını göstərirlər. Bu fraksiyanın yaradılmasının əhəmiyyəti nədən ibarətdir? Bilirsiniz ki, İran adlanan ölkədə Pəhləvi rejimi, yəni Qəcər Türk dövlətindən sonra Pəhləvi rejim ki işə gəldi. O gündən bu günə onlar çalışıblar ki, Azərbaycanlıların kimliklərini və etnik kimlikləri yoxa saysınlar, onları bütünlü İran hökumətindən uzaqlaşdırsınlar. Və bu siyasətə dayanaraq çeşidli ayrı-seçidlik qoyublar. Yəni, məsələn, tək dildə deyib, bizim dilimizi qadağa eləyiblər, bizim kültürümüzü, yəni türklərin izini, tarixini, hətta dərslik kitablarında da bunlar çıxarıblar. Onlar bu 90 neçə ildə çalışıblar ki, türk kimliyin İran içində yəni bütünlü kənara qoysunlar. Amma Türk bölgələr fraksiyonu yaranması bu bütün təbizlərə, bu bütün inkarlara, 90 illik inkara, yəni türk varlığın inkar edən bir məfkuriyə son demək oldu. Yəni artıq İranın öz milli məclisində türk nümayəndələr Türk adını daşıyan bir fraksiyon yaratdılar. Bu sadəcə mənim üçün bu Türk adını daşıdığı üçün çox-çox önəmlidir. Amma indi bunlar Azərbaycan millətinin mənfəəti uğrunda çalışacaqlar və ya çalışmayacaqlar, ya bizə qarşı olacaqlar, o söz konusudur. Əlbəttə bizim gözləntimiz o deyil ki, oradakı Azərbaycan adını daşıyan millət vəkilləri Azərbaycan milli mənfəəti uğrunda çalışacaqlar. Ancaq o türk adını daşıdığı üçün bizim üçün çox önəmlidir. Bilirsiniz ki, onlar bizi türk olaraq qəbul eləmirlər, deyirlər sizin etnikiniz türk deyil, türklər siz farsımışsınız, türklər gəliblər sizin dilinizi sadəcə dəyişiblər. Bu çox belə bir saçma bir teoridir. Bu türk fraksiyonu yaranması ilə bu yanlış bir teoriya son qoydu. Umud edirəm ki, onlar da yəni bölgənin, İranın şəraitini nəzərdə alaraq Azərbaycanlıların haqq
istəklərin və tələblərinə boyun əysinlər. Biz də bir insan kimi yaşamaq istəyirik. Öz insani, təbii və qanuni hüquqlarımız var. Onlar da buna baş əyməlidirlər. Yoxsa xalq başqa yollarla da öz hüquqlarını əldə edə bilərlər. Babək bəy, bu il həm də bir sıra universitetlərdə türk dilinin tədrisinə başlanıldı. Bunun əhəmiyyəti haqqında nə söyləyə bilərsiniz? Bu hadisə nə dərəcədə əhəmiyyətlidir? Bilirsiniz ki, Azərbaycan Milli Hərəkəti ilk gündən ki, hərəkətə başlayıbdır ki, bizim ana istəklərimizdən biri ana dilimiz, yəni türkcə rəsmi dil olmasıdır. Bu istər mədrəsələrdə, yəni məktəblərdə və universitetlərdə. Yəni İran İslam Cümhuriyyəti ilk başda qəbul eləmirdi, sonra yavaş-yavaş, yəni propaganda şəklində gəldilər, dedilər, hə, mən səs qazansam sizə bu dili verəcəyəm. Bir gün millət vəkili dedi, digər gün Cumhurbaşqanı adayı dedi, Ruhani da söz vermişdi ki, amma bunların hamısını əməl eləmədi. Sadəcə keçən ildə Təbriz Universitetəsində bir bölüm açıldı. Əlbəttə dedim, qabaqda da buna işarə etmişdim ki, yəni İranda başqa dillərdə də, Fransa dilində də belə bir kurslar vardı. Amma bizim istəyimiz o deyil. Yəni bu öğrencilər, tələbələr orada, yəni o türk dilində eğitim aldılar, ona bir iş yoxdur. O harda işləyəcək? Bizim istəyimiz odur ki, bizim Azərbaycan uşaqlarına öz, yəni ibtidai səviyyədən öz dilimizdə dərs deyilsin. Yəni bizim bu təbii haqqımızdır ki, İran-İslam dövlətdən bunu qəbul eləsin ki, Azərbaycanlıların istəkləri türk dilinin İranda rəsmi olunmasıdır və Azərbaycan uşaqları türk dilində dərs oxumalıdır. Yoxsa gətir universitetdə 20 dənə, 30 dənə, 40 dənə, 50 dənə tələbəyə orada sən təhsil verəcəksən. Sonra da yəni o toplumda indi bir iş yoxdur ki, yəni bir nəfər bir türk ədəbiyyatında bir lisansı var. O harda çalışacaq? Amma bizə məktəb lazımdır ki, oradan məzun olan tələbələr getsin o məktəblərdə məşğul olsun, məktəblərdə dərs desin. Güneyli fəallar bu istiqamətdə də təşəbbüslər göstərirlər və yeni ildən hətta siz dediyiniz kimi ibtidai məktəblərdə Azərbaycan dilinin tədrisinə başlana biləcəyi gözlənilir. Bu haqqda nə söyləyə bilərsiniz? İndi bilirsiniz ki, 2017-də İranda Cumhurbaşqanı seçkiləri var. Bu propaganda da ola bilər, amma son keçən aylarda İranın bu təhsil naziri dedi ki, qışdan Zəncən əyalətində 1-ci sinifdən 6-cı sinifada da orada tələbələr öz ana dillərində də dərs oxuya biləcək. Bu nə qədər indi vaqiiyyəti var, nə qədər bu olacaq, bunu gərək gözləyək, görək ki, orada bu olacaq ya olmayacaq. Amma bunların hamısına baxdığımızda Azərbaycan Milli Hərəkəti keçən ildə, yəni 2016-da nəzərdə alsaq, çox böyük nailiyyətlərə əl tapdı. Yəni Batı Azərbaycanda eləyə bildilər ki, 3 dənə türk millət vəkilinin, yəni Azərbaycan milli fəalları özləri bəlirlədi və özləri də öz istəklərlə göndərdi məclisə. Sonra Azərbaycan Milli Hərəkətin fəaliyyəti sonucunda türk bölgələr fraksiyonu yarandı. Sonra bir çox sayda həbsdə olan siyasi zindanları istər aclıq aksiyası keçirərlər öz dirənciləri ilə Azərbaycan haqq səsini dünya ictimaiyyəti və İran daxilində də çatdıra bildi. Və biz keçən 2016-da çalışdıq ki, hərəkət olaraq ki, Azərbaycan Milli Hərəkətin İranın siyasi ədəbiyyatına daxil eləyək. Bax, xaricdə də biz çalışırıq ki, Azərbaycanın, yəni Güney Azərbaycan Milli Hərəkətini dünya ictimaiyyət tərəfindən müxatəb olaraq qəbul olunsun. Artıq dünya da görməlidir ki, İranın quzey-batısında Güney Azərbaycan deyə bir coğrafiya var. Orada türklər İran rejimi tərəfindən hər türlü baskıya məruz qalırlar. Və artıq bizim də haqqımızdır ki, özümüz öz millətimizi, öz ölkəmizi idarə eləyək. Və umud edirəm ki, yaxın gələcəkdə Güney Azərbaycanlılar da öz müqəddəratını özləri bəlirləyəcək. Mən gələcək planlarla və gözləntilərlə bağlı sualdan öncə bir sual da vermək istəyirəm. Biz hazırda danışdığımız zaman yüzlərlə milli fəal hələ də həbsdədir. Onların durumu necədir? Nə qədər adam həbsdədir və onlarla bağlı məlumat almaq mümkündürmü? Əlbəttə ki, Azərbaycan milli fəalları, yəni keçən ildə, yəni 2016-da baxdığımızda gündə olmasa hər həftədə ən azı bir ya neçə dənə Azərbaycan milli fəalı
İran İslam rejimi tərəfindən haqsızca tutuqlanıb və haqsız məhkəmələrdə, İranda bilirsiniz ki, məhkəmələrə qazilər qərar vermir. Orada ittilaat qərar verir, qazilər sadəcə imza atırlar ora. Bütün orada tutuqlamalar haqsızdır. Yəni orada bizim insanlarımız sadəcə öz hüquqlarını istəyir və çox əksəriyyəti də İranın öz anayasasına dayanaraq öz hüquqlarını tələb edir, ana dilində təhsil hüququnu tələb edirlər. O çevrədə, məsələn, Urmuc gölünü qurtarmaq üçün insanlar çıxırlar, aksiya edirlər, dinc şəkildə bizim gölümüzü qurutmayın deyə onlar tuturlar, çeşitli onlara məhkəmələrdə cəza çəkirlər. İndi bir çox sayda milli fəallar indi İranın həbsxanasında var. Yəni bunlar insan haqları qanunlarına baxsan, yəni gerçəkdən İranın öz qanunlarına da əməl eləsələr belə, onlar məhkəmədə onlar indi zindanda olmamalıdırlar. Onlara tam tərsinə gərək ödül verəsən ki, onlar bir toplumun dərdin, qayğısını çəkirlər. Bir çevrənin, yəni bir gölün qurtarması üçün çıxırlar, öz etirazını bildirirlər, məsullara deyirlər, bu göl qurusa, orada Güney Azərbaycanda 7 milyon, 8 milyon insanlar köç etməyə məcbur qalacaqlar. Bu söz yanlış bir söz deyil, yəni bu qanuna da, şəriətə də qarşı bir söz deyil. Amma təəssüflə İran diktator rejimi bu haqq səsləri qəbul edilmir. Hər hansı bir Azərbaycanlı bu məsələlərə toxandığı zamanda zaman-zaman onlar tutuqlayırlar. Amma İran rejimi bilməlidirlər ki, haqsızca Azərbaycan milli fəallarını tutmaqla, döyməklə, zindana salmaqla bizləri sustura bilməyəcək və biz öz hüququmuzu, öz haqqımızı tezliklə alacağıq. Və bizim haqqımız odur ki, başuca millət kimi biz də öz dövlətimiz olsun, öz bayrağımız olsun, öz məmləkətimiz olsun. Azərbaycanlılar buna layiqdirlər və əminəm ki, Azərbaycan evladları, Murtaza Muratbur kimi gənc insanlar bu nailiyyətə əl tapacaqlar. Babək bəy, milli fəalların 2017-ci ildən gözləntiləri nədir? Tək milli fəallar deyil ki, indi bilirsiniz, Güney Azərbaycana və İranı gələnində çox sıxıntılar var. Özəlliklə iqtisadi baxımından, ekonomi baxımından çox insanlar sıxıntılar çəkirlər, işsizlikdir. Azərbaycanlılar indi ya bir çoxu məcburi köç edirlər İranın başqa sahələrinə. Bir tərəfdən indi baxırsınız bizə bunun yanında da ayrı-seçiklilik var. Hər zaman dediyim kimi orada bizi birinci sırada vətəndaş olaraq qəbul eləmirlər. Hər zaman ikinci dərəcəli vətəndaş kimi bizə baxırlar. Bu, hər bir Azərbaycanın hər bir şərəfli insanı rahatsız edir. Və biz də insanıq, biz də o başuca yaşamaq istəyirik, biz də şərəfli yaşamaq istəyirik, biz də rahat yaşamaq istəyirik. Və biz çalışırıq ki, Azərbaycan milli fəalları olaraq ki, Azərbaycan Türk millətinə gələcəkdə xoş və rifahda olan bir yaşam sağlayaq və bütün Azərbaycan milli hərəkəti və milli fəalları istər daxildə və istər xaricdə hamısının qayğısı budur ki, Güney Azərbaycanı bir gün müstəqil görərlər. Babək bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Mən də sizdən təşəkkür edirəm.